O, Afro-Amerikalıların hüquqlarının tanınması uğrunda aparılan mübarizədə böyük əməl sahibi. Dəfələrlə şəksiz dünya çempionu. İslam dinini qəbul etməklə həyatında dönüş yaradan qalmaqallı Məhəmməd Əlidir. Ona möhtəşəm Əli də deyirlər. Vyetnam müharibəsinə Amerika Birləşmiş Ştatları əskəri kimi qatılmaqdan imtina etməsi onu xeyli məşhurlaşdırır. Baxmayaraq ki, bu qərar ona baha başa gəlir və boksdan uzaqlaşdırılır. Eyni zamanda Əliyə nifrət edənlərin sayını da çoxaldır. Bu hadisədən biraz əvvəl isə İslam dinini qəbul edərək Məhəmməd Əli adını götürməsi ictimaiyyətdə qınağa səbəb olur. Cassius Clay kölə adıdır. Mən bu adı seçməmişəm və istəmirəm. Mən Məhəmməd Əliyəm, azad addır. Mənası Allahın sevdiyi deməkdir. Və mən təkid edirəm ki, mənimlə və mənim haqqında danışanda bu addan istifadə etsinlər. Məhz bu ərəfədə sonralar Joe Frazier ilə baş tutacaq Manilada Thriller adlanan döyüşün əsası qoyuldu. Məhəmməd Əlinin boksdan uzaqlaşdırılması o vaxtın dünya çempionu Joe Frazier'ə o qədər də ədalətli görünməmişdi. O həmkarının bu hərəkətindən heyran qalaraq Amerika Birləşmiş Ştatları prezidenti Richard Nixon-dan Əlinin boks lisenziyasını qaytarmağı xahiş edir. Elə bu xahiş Əli ilə Frazier'ın qarşı durmasına gətirib çıxardı. Prezident Nixon'ın Frazier'ın xahişinə cavabı isə uzun çəkmədi. Cavab belə idi. Salam Joe, sən döyüşmək istəyirsən və buna nail olacaqsan. Əlinin boksdan uzaqlaşdırılması 3 il yarımdan sonra aradan qaldırılır. Onun boksa qayıtması Frazier'lə yarışı labüd etdi. Artıq bu qarşı durmaya heç nə mani ola bilməzdi. Frazier boks iyerarkiyasındakı yerini əla bilirdi. Əlinin yerini də dərk edirdi və məhz buna görə də ədalətli mübarizədə əksini sübut etmək istəyirdi. Məhəmməd isə irqçi söyüşlərə əl atır, hətta qara dərli bir insanı təhqir edə bilən ən pis ifadələr işlədirdi. O, rəqibinə qarşı təhqir dolu fikirlər söyləməyin əsasını qoymuş idmançıdır. Əli oyun öncəsi insanı alçaltmağın psixoloji olaraq nəyə gətirib çıxaracağını yaxşı bilirdi. O dəqiqdi ki, bu cür yanaşma, söz savaşı Əlinin xeyrinə işləyirdi. O, publika ilə istədiyini edə bilirdi və bu, Əlidə alınırdı. Mən gözəl kadillaklarda gəzirəm. Dəbdəbəli evlərdə yaşayıram. Mən parlaq insanam, çox danışıram. Ümumiyyətlə, mən başqa insanam. Mən yalnız boksçu deyiləm, həm də şovmenəm. Məhəmməd Əlinin davranışları Frazier'ın ilk döyüşdə qalib gəlməsinə mani ola bilmir. Əli həmin döyüşdə öz boşqabında deyildi. Qələbəyə baxmayaraq, dünya Frazier'ı boksun ən yaxşısı kimi tanımadı. Məsələ belə qala bilməzdi. Əli titulunu geri qaytarmaq üçün hər şey etməli idi. Üçüncü qarşılaşma isə Filippində baş tutur. Bu boks müharibəsi Manilada Thriller adı ilə tarixə keçir. Döyüş ərəfəsində isə Əli lap özündən çıxmışdı. Frazier'ı təhqir yağışına tutmuşdu. Frazier'ın anası deyirdi ki, o uşaq ikən o qədər eybəcər idi ki, ağlayanda göz yaşları dayanırdı və üzündən yox, boynunun arxasından axırdı. Baxın, bu Frazier'ın vicdanıdır. Görün ona zərbə indirəndə nə hala düşür. Əli Frazier'ın məşq zalına yol taparaq ona mani olur. Balkondan başına stul atır, həmçinin Manilada qalmasına imkan vermirdi. Bir gecə Məhəmməd oyuncaq silahla Joe'nun ata elinə gəlir və onu qorxudur. Bunlara tab gətirməyən Frazier Manila'dan kənara köçürülür. Eyni zamanda Əli ailə qalmaqalı ilə düzləşir. Məhəmməd qadın düşkünü idi. Filippinə isə həyat yoldaşı Belinda ilə deyil, model Veronica Porsche ilə gəlmişdi. Məhəmməd Əli prezident Ferdinand Marcos'un iqamətgahında təşkil olunan qəbula Veronica ilə birlikdə qatılır. Prezidentin Məhəmməd Əliyə çox gözəl həyat yoldaşım var deməsinə boksçunun cavabı belə olur. Xeyr, cənab prezident. Sənin arvadın mənim sevgilimdən daha gözəldir. Qəbuldan olan görüntülər televiziyada yayımlanır və Əlinin həyat yoldaşı Belinda bundan xəbər tutur. Səhərdən bəri evdə hamının məndən nələrisə gizlətdiyini hiss edirdim. Televizor açmağa, radioya qulaq asmağa, qəzetlərə baxmağa mani olurdular. Mənim hissiyatım yaxşıdır. Birdən gözüm qəzetdəki yazıya sataşdı. Məhəmməd Əli başqa qadınla idi. Təyyarə ilə Manilaya necə uçduğumu xatırlamıram. Oteldəki otağına girib ona dedim ki, sənin yalanlarından bezmişəm. Mənimlə belə davranmağa haqqın yoxdur. Və bütün mebeli, şüşələri, otaqda olan hər şeyi sındırdım. İlk təyyarə ilə ştatlara qayıtdım. Əli ilə Frazier arasında keçirilən üçüncü görüş idman yarışı deyildi. Bu müharibə idi.
görüş 20-ci əsrin ən yadda qalan qarşı durması hesab edilir. Əli Freyzeri bir neçə dəfə ciddi şəkildə şoka saldı. Çempion əla işləyirdi. Freyzerin məşqçisi Eddie Fudge 14-cü raundda vəziyyəti dəyişməzsə, onu oyunun dayandırılmasını tələb edəcəyi ilə hədələdi. Freyzerin vəziyyəti acınacaqlı idi və 14-cü raundda Əli Freyzeri məhv etdi, sındırdı, yerlə yeksan etdi. Son raund fasiləsində artıq ayaq üstə zorla duran Əli sekundantlardan əlcəklərini çıxartmalarını istəyir. Onlar isə buna icazə vermirlər. Freyzerin gözünün görməməsi oyunun saxlanması üçün son səbəb olur və beləliklə oyun dayandırılır və Əli qalib elan edilir. Oyundan sonra Əli Freyzer özündən sonra ən güclü boksçu adlandıraraq ondan təhqirlərə görə üzr istəyir. İllər sonra televiziya verilişlərinin birində Əli inanılmaz açıqlama verdi. Özü də Freyzer və Formanın yanında. Mən özümü möhtəşəm hesab etmirəm. Bu obrazdır. Mən buna heç vaxt inanmamışam. Və indi də inanmıram. Freyzerlə yarışda məğlubiyyətə tük qədər yaxın idim. Bu səbəbdən deyə bilərəm ki, möhtəşəm insan yoxdur. Maraqlısı isə odur ki, Forman da Freyzer də Məhəmməd Əlinin həqiqətən də möhtəşəm boksçu olmasını qəbul edirdilər. Məsələ bununla bitmir. İllər sonra Əlinin qızı və Freyzerin qızı ringdə atalarından miras qalan mübahisəni yenidən aydınlaşdırırlar. Görüş boks aləmində böyük səs-küyə səbəb olur. Bu qarşıdurmada tarix necə deyərlər, yenidən təkrar olunur. Əlinin qızı Freyzerin qızı Jacqueline-i məğlub edir. İllərlə əziyyət çəkdiyi Parkinson xəstəliyi Məhəmməd Əlinin səhhətini getdikcə pisləşdirirdi. Dünyanın ən güclü boksçusu bu xəstəliklə 30 illik mübarizədə məğlub olur və 2016-cı ildə dünyasını dəyişir. Onun dəfnində bir çox məşhur insanlar və dövlət başçıları da iştirak edir. Hətta Türkiyə Respublikasının prezidenti Rəcəb Tayyip Erdoğan da Məhəmməd Əlini son mənzilə yola salanlar arasında idi. Güman ki, mən dünyanın ən güclü boksçusu olmuşam. Ringdən kənarda isə hamı kimiyəm. Yaxşı həyat yaşamaq, Allaha ibadət və hər kəsə kömək etmək istəyirəm. Və bir də, hələ də 12 yaşım olarkən velosipedimi oğurlayan o oğlanı axtarıram. Mən onu əzişdirəcəm. Əla velosipedim var idi. Məhz özünü müdafiə məqsədi ilə boksa başlayan Cassius Clay, əzimkarlığının, çəkdiyi zəhmətin sayəsində illər sonra möhtəşəm əliyə çevrilir. Milyonlarla insanların haqları uğrunda mübarizə aparan və onları hər şey mümkün olduğuna inandıran Əliyə çevrilir.